dostlar, mövsümün ilk maqlendinə xoş gəlmişsiniz. Canım Şaziyə efirdəyik, özlərlə salamlaşdım. Salam gənclər, siz bilirsiniz ki, biz maqləndə sizə bir-birindən maraqlı sujətlər təqdim edirik. O da qaldı yemək yeməyi, sən bilirsən də, bir buğa börcü kimi mənim ən sevdiyim şey yemək yeməkdir. Amma sənə baxıb heç demərsən. Deyə sən yemək yeməyi xoşlanmırsan ki. Səyahət etmək qədər yox. Biz ona görə bir yerdə çox vaxt keçirə bilmirik də, maraqlarımız fərqlidir. Bu ağası, bəlkə ortaq nəsə tapaq. Mən məsələn? Nə bilim, qastroturizmlə məşğul olaq. İndi deyirsən, aparıcılıqdan qastroturizmə keçək. Əşi, nə var ki, güya qastroturistlər ancaq səyahət edib yemək yeyirlər. Bu qədər məlumatı haradan bilirsən? Onlar bunu hobbi kimi işlədirlər. Müsahibimdən öyrənmişim. Onda sənin sujetin də var. Sujetim var. İzləyək. Yeməyin dadı sadəcə ləzzət deyil, o bir hekayədir. Bizi fərqli mədəniyyətlərə bağlayan körpü unudulmaz anlar yaradan ən gözəl təcrübədir. Qastroturizm kulinariya turizmi olaraq yerli mətbəxi və qida ilə bağlı təcrübələri araşdırmaq, onlardan zövq almaq məqsədi ilə səyahət etməyi ifadə edir. Bu turizm növü adətən məşhur restoranlara, küçə yeməyi bazarlarına, üzüm bağlarına, fermalara və digər qida istehsalçılarına edilən səfərlərə əhatə edir. Əsas məqsəd gedilən yerin mədəniyyətini, ənənələrini və həyat tərzini onun yeməkləri vasitəsilə kəşf etməkdir. Neçə ildir qastroturizmlə məşğulsuz və necə oldu başladınız? Haradasa 10-15 ildir qastroturizmlə məşğulam. Ümumiyyətlə, bir 25 ildir də kulinariya həvəskarıyam. 41 yaşım var. Onun 25-ini təsir eləmişəm kulinariya sevgisinə. Peşəkar aşpaz deyiləm, amma peşəkar aşpazlarla işləyirəm. Ümumiyyətlə, kulinariya layihələri icra edirəm. Məncə, çox maraqlı peşədir və çalışıram dünyanı gəzim və dünya dadlarını Belə, hər şeyi görürüm yeməklə bağlı. İndiyə qədər bizim üçün belə deyim, yad olan hansı qidanı yemişsiniz? Çoxdur. Ümumiyyətlə, belə deyək, başqa ölkənin mədəniyyəti, qida mədəniyyəti bizim üçün yaddır. Çünki, bəli, oxşarlıq var bəzi yeməklərdə və çox oxşarlıq var, amma bəzi elementlər olur, hansı ki, bizə yad gələ bilər. Məncə, mənim üçün bu qəribə demək olduğumuz, Yemək, İndoneziyada Yava adası var, orada Yakarta şəhəri. Orada idim, küçədə gəzirdim, gördüm bir dənə maraqlı palatkadır, yemək küçədə pişirlər. Ümumiyyətlə, orada street food inkişaf edibdir hər yerdə, Asiyada. Gördüm, maraqlı hansısa böyük bir səbətdir, səbəti açırlar, nəyəsə götürürlər, qazana qoyurlar. Dedim, gəlim, prob eləyim də, bütün yeməkləri prob eləyirəm. Gəlmişəm, səbəti açıblar, səbətdə babbalaca ilanlar. Soruşuram, bu nədir? Deyir, bu dəniz qurtudur. Dedim, okey, bunu necə pişirirsiniz? Bu izah edir ki, biz götürürük bunu, belə də klardır, piraşki həmiri, elə deyək də, çox belə sulu piraşki yemək. Onu diri-diri götürürlər bu balaca ilanları, ilanlar bu boydadır. Diri-diri salırlar klara, piraşki həmirinə və diri-diri atırlar yağa. Dedim, prob eləyək, prob eləyək, prob eləmişəm, gəlmişəm də, eləməliydim. Prob elədim, vallaha elə bildim ki, nənəmin cigər piraşkisinin dadını verir. Dedim, qardaş, acıq var, acıq olsaydı yiyərdi. İkinci porsiya sifariş elədim, çox maraqlı və dadlıdır. Bəs Fərhəd müəllim, necə yiyirsiniz? Orqanizmimiz necə həzm edir bunları? Götürür, orqanizm öyrəşibdir çoxdandan. Orqanizm götürür, bəli, hərdən birdən problemlər olmuşdu. Ən axırıncı və ən çətin məncə problemi məndə olmuşdu Singapurda. 2 il bundan qabaq Singapurda, mən orada gedmişəm ən acılı briyani yeməyə. Orada Hind kvartalı var Singapurda. Briyani də Hindistanın, Pakistanın və bəzi ölkələrin aşı kimi sayılır. Aş. Getdim o aşı yeməyə və ən acılı aş idi, sayılırdı. Başladım yeməyə, haradasa bir 5 dəqiqədən sonra mən hiss elədim ki, nəyəsə yanıram mən. İçalatım yanır, başımda güc balamla özümə gəldim. Raita qatıqdır, naneli qatıq və xiyarla, xırda doğranmış xiyarla. Onu yedim, biraz yaxşı oldu mənə, getdim otelə, oteldən 2 gündə çıxa bilmirdim. Yandırdım boğazımı, boğazımı yandırdım, iç orqanları yandırdım. Başladım maloks içməyə, preparatlar içməyə, yoğurt yeməyə, 2 gündən sonra ucu normal idi.
Sonda Hindistanda da olmuşsunuz. Sözsüz ki, orada da qidaların dadına baxmışsınız. Biz sosial şəbəkələrdən həmçinin belə də bilirik ki, orada necə antisanitariyadır və hansı şərait altında işləyirlər. Qorxmursunuz bu kimi qidaları yeməkdən? Qorxmuram. Qorxmuram. Ümumiyyətlə qorxmuram. Конечно, мен сөзсүз ки мен başa düşürəm ki risk var. Mən özümlə həmişə belə deyə balaca apteka gəzdirirəm, harasa səyahətə gedəndə orada qarın üçün uqal, hansısa enterazgel, o çıxardanlar da bu atravleniya olsa kömək edənlər, sözsüz ki, straxovkam var həmişə. Bəs elə bir yemək varmı ki, deyəsiz ki, mən onu ümumiyyətlə yeyə bilmərəm? Yox. Yox, yoxdur, yoxdur. Bizim səyahətlə bağlı yaşadığımız ən çox problemlərdən biri diareyadır. Biz məsələ diareyası deyirik. Bu özünü göstərir, gedilən gündən məsəl üçün başlayır qusma, ishal, qızdırma və ən çox ishalla özünü göstərir ki, adətən 2-3 gün ərzində pəhriz gözləməklə keçib gedir. Keçməsə daha detaylı müayinələrə başvurulur. Səyahət edənlərə məsləhətlərim nə olacaqdır? Səyahətlə bağlı belə bir qanun var, qəbul olunmuş qanun var. Bişir ye, qaynat ye, soy ye ya da yemə. Yəni, yediyimiz qidanın tam bişdiyinə, mənbəyinə, hazırlandığı şəraitə və təmizliyinə xüsusi fikir verilməlidir. Küçə yeməklərinə mümkün qədər üstünlük verilməməlidir. Çünki bu hallarda istənilən halda həm infeksion, həm də yaxşı bişməmiş qidalardan müxtəlif təsirləri orqanizmimizdə özünə o cür ishal kimi, qızdırma kimi, ürək bulanma, qusma kimi göstərəcəkdir. Nə deyirsən, Bənəşə, başlayaq biz də? Yox, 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 mən qastroturist ola bilmərəm. Mən o sujetin qəhrəmanı qədər cəsarətli deyiləm. Elə ən yaxşısı bulardı. Bilirsən, mən uşaq vaxtı ən çox sevdiyim oyuncaq Kubik Rubik olub. Amma mənimkilər kuklalar idi. Kuklalar? Bəs sən nə istəyirdin kuklaların canlansın? O, hər qızın xəyalıdır. Əslində, bu o qədər də çətin deyil. Marionet teatrının aktyorları bunu başarırlar. Nigərin sujetini deyirsən? Hə, Nigər. Yusifovanın bizim üçün bu haqda çox maraqlı bir sujeti var. Gəlin baxaq. Yaşamaq şirindir deyir hər zaman, yaşamaq eşqi ilə yaradır insan. Eləməs yaratmaqdan da yola çıxaraq yeni rubrikamızda yaradıcı maqları və onların müasir zamanımızda məşğul olduğu peşələri sizlə bir yerdə öyrənəcəyik. İlk rubrikamızı Azərbaycanın tarixini və mədəniyyətini özündə birləşdirən Marionet teatrında çəkəcəyik. Getdik. Hər xalqın mədəniyyət tarixində ən maraqlı personajlarından biri də kuklalar sayılır. Kuklaların yaradılması uzun bir tarixə dayanır. Qədim Misirlər, Yunanlar və Romalılar dini və əyləncəli məqsədlər üçün kuklalardan istifadə edirdilər. Bununla belə, kukla sənətinin çiçəklənmə dövrü orta əsrlərdə Avropada baş verdi. Burada kuklalar cəmiyyətin müxtəlif təbəqələri arasında populyarlaşmağa başladı. Müasir İtaliyada digər mədəniyyətlərə ilham verən və təsir edən Puccinella kimi kukla teatr ənənəsi yarandı. Kukla öz-özünə doğulmur, onu insan yaradır. İlk kuklalar yaradıldığı zaman onların yalnız başları hərəkət edirdi. Getdikcə kuklaların əl və qollarını da idarə etmələri üçün yeni versiyalar yaradıldı. Bəzi kuklalar parçadan, bəziləri isə taxtadan oyularaq hazırlanırdı. Taxtadan hazırlamış kuklaları ilə seçilən Marionet teatrı dünyada populyar olan teatr incəsənəti janrlarından biridir. Fransızca hərfi mənada kiçik Məryəm mənasına gələn Marionet adı isə Məryəmin böyük ulduzu olduğu Bibliya hadisələrini təsvir etmək üçün istifadə edilirmiş. İlk öncə kuklaları əlimizə alarkən biz onları hiss eləməliyik və hiss etdikdən sonra biz özümüzdə həmin o obrazı, o rolu özümüzdə birinci mənimsəyirik, özümüzdə onu canlandırırıq, sonra o hiss etdiklərimiz kuklalara ötürürük. Kuklaların hər birinin özünün bir rolu, bir karakteri var. Biz çalışırıq ki, o karakteri tamaşaçılara ötürə bilək. Bunu etmək heç də asan deyil, çünki kuklalarla çox uzun bir zaman işləmək lazımdır. Və bizim tamaşaya gələn tamaşaçılar, mən dəfələrlə bu cümləni eşitmişəm, kuklalar sanki kuklalar deyil, canlı insanlardır. Bunu tamaşaçılardan duymaq, eşitmək bizim üçün çox önəmlidir, çox sevindirici haldır ki, demək ki, biz bacarmışıq, biz kuklaları elə oynatmışıq ki, onları kukla gözü ilə deyil də canlı bir insan kimi görüblər. Sırf bu sənətin təhsil ocağı yoxdur.
Məsəl üçün götürsək Fransanı ya digər bir ölkələri, onu da qeyd etmək istəyirəm ki, biz 2019-cu ildə Fransanın Charleville-Mézières şəhərində qastro səfərində olmuşuq və orada sırf kukla sənəti üzrə universitet var idi. Amma bizdə belə bir şey yoxdur. Bizdə 2-3 kukla teatrı var. İndi onlara daxildir bizim marionet teatrı. Və yəni o səbəbdən əgər olsa, mənə elə gəlir ki, ən azından lap fakültə olmasa da, kukla üzrə fakültə, ən azından bir kurs kimi, bir 3 aylıq mı, 6 aylıq mı deyim, belə bir kurs olsa, daha maraq göstərər cavan adamlar bu sənətə. Tamaşada kuklaları idarə etdiyimiz zaman aktyorların başları aşağı olaraq ya əyləri istifadə etdikləri üçün biz orada nə danışa, nə də musiqi ifa edə bilərik. Bu bizdə yəni çətinlik yaradır və fiziki cəhətdən də ondan ibarətdir ki, tamaşanı idarə etdiyimiz, yəni tamaşada oynayarkən biz bir saat, saat yarım tamaşada oynayırıq və bu da bizim qollarımız yorulur və həmin fiziki cəhətdən güclü olmalıyıq ki, kuklanı idarə etdiyimiz zaman əlimiz yorulmasın və kukla əsməsin, o stabil olaraq qalsın. Gənclik deyəndə, gənc deyəndə bu ümumi bir anlayışdır. Bir gəncə nə qazandıra bilər? Özümdən çıxış edərək mən deyə bilərəm. Çünki mən özüm də gəncəm və bu teatra gənc yaşlarımda gəldim. Bu teatra gələndə mən 4-cü kursda oxuyurdum. Artıq Terlan Qorçu ilə biz təsadüfi bir şəkildə qarşılaşdıq. O məni dəvət elədi teatra ki, bəs tamaşaya baxmağım üçün məni dəvət elədi. Mən gəldim, tamaşaya baxdım və tamaşadan sonra anladım ki, Azərbaycan xalqının zəngin mədəni irsinin müxtəlif artıq sahələrini burada gördüm. Mənə nə qazandırdı? Marifləndim, səriştələndim, öyrəndim. Düşünün ki, mən bir gənc olaraq mən bu tamaşadan nələr-nələr öyrəndim. Bu teatrda fəaliyyət göstərirəm. Yolum uzundur və hələ də öyrənirəm. Düşünürəm, yaxşıca başa salıyorum. Nə istəyirsən? Arvad almaq istəyirəm, ey arvad! Süleyman ağa! Bugünkü rubrikamızda kuklaların necə canlandığını məhz Marionet Teatrının gənc aktyorları tərəfindən öyrəndik. Növbəti rubrikamızda isə su üzərində rəqs eləyən boyalar haqqında danışacağıq. Bənövşə, sən kuklaların canlanmasına inanan bir insan kimi, məncə 100% sən bürclərə də inanırsan. İnanıram. Sən nə bürcüsən? Özdə bayaq da demişdin ki, sən buğa bürcüsən deyə yemək yiyirsən. Sən nə bürcüsən? Mən şir bürcüyəm. Bax, görürsən, şir bürcünün xasiyyətlərini tamamilə əks etdirirsən, amma mənim inanmağım kifayət eləmir. Bizə bir əsas lazımdır. Sən Ləmanın sujetini deyirsən. Onu deyirəm. Gəlin birlikdə izləyək. Bürclərin dünyası sanki sehirli bir aləmdir. Hər bir insanın doğulduğu andan ona yol yoldaşı olan ulduzlar, kainatın sonsuzluğu içində yol göstərən işıqlar kimi təsvir olunur. Məhz bu qədim inanca görə, insanlar ulduzların hərəkətlərini izləyərək taleyilərini öyrənməyə çalışır. Bəs astrologiyanın elm olaraq öz təsdiqini tapmamasına baxmayaraq, nəyə görə bu qədər insan bürclərə inanır? Nə üçün planetlərin hərəkəti ya da doğulduğumuz tarix bizə bu qədər dərindən təsir göstərir? Bürclərə inanırsan? Bəzən hə, bəzən xeyr. Niyə hə, niyə yox? Bəzən ola bilər ki, insanın xarakterinə, yaxud da ki, doğulduğu aya, tarixə uyğun olsun. Bəzən də, yəni yenə də dediyim kimi, xarakterdən asılı da hər insan o bürcün nümayəndəsi olmaya bilir. Xeyr, bürclərə inanmıram. Həm də çünki mən astronomiya çox marağım yoxdur, bəlkə ona görə inanmıram. Xeyr, qətiyyən. Niyə inanmırsan? Çünki bürclər insanların xarakteri ölçürmür. Məsələn, mən eyni bürcdə başqa bir insan ola bilər ki, o mən eyni xarakteri daşıya bilməz də.
Yəni, hər bir insan dəyişkəndir də, təkcə əkizlər bir cinayət aid bir şey deyil, məsələn bu. Əlbəttə ki, inanıram. Ümumiyyətlə, insan doğulan kimi onun bir bürcü yox, müxtəlif bürcləri olur və bunların arasında yüksələn ay bürcü olur, sonra günəş bürcü olur. Məsələn, mənim bürcüm Şirdir, amma yüksələnim Tərəzidir. Yəni, bunlar fərqli-fərqli insanın xarakterini bildirirlər. Məsələn, ay bürcü insanın görünüşünü bildirir, amma ki, yüksələn isə onun necə xarakterdə olduğunu bildirir. Müxtəlif fikirlər eşitdik. İndi isə bu inancın köklərini daha dərindən araşdırmaq üçün bürclərin psixoloji və sosial təməllərinə baxaq. Kütləvi informasiya vasitələrinin təsiri bürclərin geniş yayılmasında əvəzsiz rol oynayır. Hər gün qəzetlərdə, jurnallarda, televiziyalarda və internetdə bugün işinizlə bağlı vacib qərar verəcəksiniz və ya bugün yeni insanlarla tanış olacaqsınız kimi bürclərə dair məlumatlar yayımlanır. İnsanlar bu məlumatları oxuyaraq özlərini ulduzlara uyğun istiqamətləndirməyə çalışırlar. Belə mənbələr çox zaman bir bürc altında doğulan hər insan üçün ümumi ifadələrdən istifadə edir. Burada Barnum effekti özünü göstərir. Barnum effekti belə işləyir. İnsanlar ümumi və qeyri-müəyyən ifadələri özlərinə uyğun hesab edirlər və onlara inanırlar. Məsələn, hər hansı bürc haqda siz çox mehriban, amma bəzən qapalı insansız deyilsə, demək olar ki, hər kəs bu cümləni özünə uyğunlaşdıra bilər. Çünki bu iki ziddiyyətli xüsusiyyət hər bir insanın zaman-zaman göstərə biləcəyi davranışlardır. İnsanlar bu ümumi ifadələri özlərinə aid eləyərək bürclərin onları tanıdığına inanırlar. Bürclərə inanmağın digər bir səbəbi isə mənsubiyyət ehtiyacıdır. İnsanlar aid olmaq, müəyyən bir qrupa məxsus olmaq istəyirlər. Məsələn, əgər bir şəxs qoç bürcü olduğunu bilirsə, o qoçun xüsusiyyətlərini özündə axtarmağa başlayır və özünü bu xüsusiyyətlərə malik digər insanlara da yaxın hiss eləyir. Bürclərə inancın arxasında dayanan başqa bir əsas səbəb özümüzü daha yaxşı tanımaq istəyimizdir. Hər bir insan öz şəxsiyyəti, taleyi və gələcəyi haqqında daha çox məlumat almaq arzusundadır. Bu nöqtədə bürclər insanlara müəyyən cavablar təqdim eləyir. Məsələn, bu gün tərəzi bürcləri üçün ideal gün olacaq. Bu inanc özünü təsdiq hissində artırır. Çünki insan bürclər vasitəsilə öz şəxsiyyətini təsdiqlədiyini hiss eləyir. Beləliklə, insanlar bu mistik dünyada özlərinə aid bir şey tapmaq, talelərini ulduzların işığında oxumaq istəyir. Hər nə qədər bürclərin doğruluğu elmi yollarla sübuta yetirilməsə də, insanların bu inanca bağlılığı onların öz həyatlarını və gələcəklərini anlamalarına kömək eləyir. Kübra yedi, içdi, fala baxdıq. Mənə gəlir ki, indi musiqiyə qulaq asıb dincəlməyin vaxtıdır. Bizim Nigarın təzə bir rubrikası var. O istəyir ki, bunun adını Melo Story qoyaq. Amma niyə eləyə? Qoy elə Melo hekayə olsun. Yenə Nigar? Bu dəfə Nigar Alıyevanın rubrikası var. Özdə nə fərqi var, adı Melo History-dir, Melo hekayədir, nədir? Əsas odur ki, biz sevdiyimiz mahnıların hekayələrini öyrənirik. Düz deyirsən. Gəl baxaq görək bu rubrikada ilk olaraq Nigar bizə hansı mahnını təqdim eləyəcək. Gəl baxaq. Bugün sizinlə paylaşacağım mahnı Beatles qrupunun müsbət və ümid dolu notlarla olan Let It Be, yəni həyata axarını burax mahnısıdır. God looks as though they're here to stay. Oh, I believe in yesterday. Suddenly I'm not half the man I used to be. Let It Be ingilis rock qrupu Beatles'ın 6 Mart 1970-ci ildə eyni adlı albumunda işıq üzü görən bir mahnıdır. Mahnının sözləri qrupun üzvləri John Lennon və Paul McCartney-ə aiddir. 1968-ci il Beatles qrupu üçün çox çətin bir dövr idi. Bu dövrü xatırlayan qrup üzvü Paul McCartney deyirdi, John Lennon Yoko Ono ilə yaxınlaşmışdı və bu səbəbdən bizim münasibətimiz kəskinləşdi. Artıq Beatles'ın dağıldığını hiss edirdim. Stres, yorğunluq mənə çox pis təsir edirdi. Elə həmin dövrdə gecə bir yuxu gördüm. Yuxumda 10 il əvvəl xərçəng xəstəliyindən vəfat edən anamı gördüm. Sanki fiziki olaraq biz yenidən birlikdə idik. Yuxuda o mənə, həyatı öz axarına burax, hər şey yoluna düşəcək, deyirdi. Çox gözəl yuxu idi və bu da məni Let It Be mahnısını yazmağa vadar etdi. Mahnıda adı keçən Mary də məhz Paul'un anasının adıdır. Yayımlandığı dövrdə Billboard Hot 100 musiqi paradında 6-cı yeri tutaraq,
rubrikamda, amma ətraflı danışmayacağam, çünki ona sizə hər şey demişəm, baxıb görərsən. Süni intellekt bugün hər yerə əl atır, o cümlədən də musiqiyə. 1949-cu ildə Qəmbər Hüseynlinin bəstələdiyi Cip-Cip Cücəyərin mahnısını süni intellektin ixtiyarına buraxdıq. Hazır olun, Magnetofon rubrikamızda bu mahnını süni intellektin qulağından eşidirik. Mənim qəşəng cücələrim, tükü ipək cücələrim. Gözləyirəm tez gəliniz, göy çəməndə dincəliniz. Ay qəşəng cücələrim, tükü ipək cücələrim, mənim göyçək cücələrim. Nə etsəniz mən verərəm, su verərəm, dən verərəm. Ay qəşəng cücələrim, tükü ipək cücələrim, mənim göyçək cücələrim. Kübra, 4 il bundan qabaq bu vaxtlarda ölkəmiz üçün çox ağır günlər keçirdi. Hə, 4 ildir gör nə qədər keçib. Özdə biz o vaxt məktəbdə oxuyurduq. Hə, 9-10-cu sinifdə oxuyardıq da, yəqin Bax, ki. Onda biz mediada yox uyduq, amma indi varıq. Və medianın da vətən müharibəsi vaxtı rolu çox əvəzsiz idi. Elə bu kontekstdə sizin üçün bir sujet hazırlamışıq. Gəlin bir yerdə baxaq. ...44 günlük vətən müharibəsində Azərbaycan mediası milli həmrəylik və dəqiq məlumat yayma baxımından əvəzsiz rol oynadı. Müdafiə Nazirliyi mütəmadi olaraq cəmiyyətə hərbi məlumatlar haqqında rəsmi məlumatlar təqdim edirdi. Xüsusilə sosial şəbəkələrdə yayılan qısa videolar və şəkillər vasitəsilə müharibənin gedişatı barədə operativ informasiya yayılırdı. Media həm də düşmənin yaydığı saxta məlumatların qarşısını almaq üçün fəaliyyət göstərirdi. Xarici media kanalları vasitəsilə Azərbaycanın haqlı mövqeyi dünya ictimaiyyətinə çatdırılırdı. Eyni zamanda şəhidlər haqqında hazırlanan reportajlar və onların ailələri ilə emosional müsahibələr cəmiyyətdə həm hüzün, həm də qürur hissi yaratdı. Şuşanın azad olunması xəbəri Azərbaycan mediasının ən təsirli anlarından biri idi. Prezident İlham Əliyevin xalqa müraciəti geniş yayılaraq milli birliyi gücləndirdi və qələbə sevincini hər bir evə gətirdi. Əziz Şuşa! Sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Media müharibənin həm cəbhədə, həm də informasiya sahəsində qazanıldığını sübut etdi. Jurnalistika burada təkcə məlumat yaymaq deyil, milli ruhu qorumaq missiyasını yerinə yetirirdi. Görürsən, gənclər bizim bugünkü buraxışımızı bəyəndi. Məncə bəyəndilər. Amma əmin olmaq üçün sosial şəbəkələrimizi izləməliyik. Ona görə də əziz gənclər, sosial şəbəkələrdə aktiv olun. Bizə yazın. Bizdən isə bugünlük bu qədər. Növbəti Maqlənddə görüşənə dək. Hələlik.